İran ve Rusya kan kendinde oyun oynuyorlar. Sizin o dediğiniz Heyder Bey. Rusya Ruben Vardanyan'ı Arayik Arutyunyan'la evezleme istiyor. Ve bu proses İran'a da sərf ediyor. Çünkü Arayik xeyli müddətdir İran rəsmiləriyle de müəyyən kontaktları var. İndi bəzən biz bu məsələyə o qədər də önəm verməsək də, Arayik'in de İran'ın bəzi rəsmiləriyle həm Rusya vasitəsilə həm də birbaşa yəni təmasları var və müəyyən göstərişlər də həm Moskvadan həm də Tehrandan verilir. Ona görə də bu günləri Qarabağdakı o gərginlik Rusiya tərəfindən təşkil olunub ki, bu efirdə gördüyümüz bu donuz balası var, adı Ruben Vardanyan, Rusiyanın canişini. Sir sifətinə baxırsan, adamda mən adam sifətini görmüşəm, o belə donuzu görməmişəm. Baxın, günü-gündən donuzlaşma gelir bu gədədə. Bu Rusiyadakı biznesini atıp gelip sokulup Qarabağ'a. İndi bu bize meydan okuyor ki sona kadar dövüşeceğiz, sona kadar vuruşacağız. Ama buna söz verenler alttan öz işlerini görürler. Yani silah da gönderirler, sursat da gönderirler. Seher saatlerinde bizim değerli hemkarlarımızdan biri bir məlumat Ermeni dilinden tercüme edeyim. Ermeniler yol çekirler, ne bileyim, ekinle, biçinle meşgul. Axı bunlar ölürdüler orada, tırlar da gelip orada, tırlanıp kalıplar orada o serhette. Ne oldu? Biz ölmediler. Arada bir iki defa cehdeledi o hayasız Ararat Mirzayan ki, ne bileyim, kimse ölüp, acından ölüp, ne bileyim, onun meydin anatomlar, patologlar muayene eyleyende bunun uzun müddet az kalıp gebermesinden danıştılar, ne bileyim, çok şeyler danıştılar ama hiçbir fakt desteklenmedi. Ama bizim bula əxlaqsız yığınağıdılar. Azerbaycan'ı VMT tribunasına kadar o çeken bu toplu nedense bak gidip oturup VMT'de. VMT'de bir tane gayretli adam tapılmadı demedi ki ay çakkal, Ermeni çakkalı, Ermeni Grigoryan, ne diyor Ararat Mirzayan. Siz 28 yıl bu binada kabul olunan senedi ümmet hiç sayı almadınız. Ne olup kaçmışsınız, gelmişsiniz ki VMT bize kömeyin. Siz beynəlxalq hüquq da yoxdur, Heydər. Bu beynəlxalq hüquq olmadığı yerdə, bunu Azərbaycan prezidenti də deyir, Azərbaycanın hərbiçiləri də deyir, generallar da deyir, bizim siz də deyirsiniz, biz hamımız bir yerdə deyir. Qırış bu beynəlxalq hüquqla Laçın Azərbaycan ərazisi. Azərbaycan ərazisinin, üzr istəyirəm, sizin belə deyək də, daxili işinizə mən necə müdaxilə eləyə bilərəm? Mən biraz kobud, yəni bunu BMT ilə bağlı demək istəyirəm ki, axı Laçın bu sırf Azərbaycan ərazisidir. Ararat Mirzayan, ay erməni dığası. Səni 44 günlük savaşda deyəsən o ermənilər yaxşı yadınıza gəlir də, o vaxt bu spiker idi. Bunu o donuz balasını necə çığırdırlar, təpik altında o zingiltisi aləmi götürür. Bunu çığırdırdılar, bunun sir sifəti qalmamışdı. İndi bu gedir BMT-də yalanlar danışır, Azərbaycanı hədəfə gətirir. Azərbaycanı hədəfə təkcə bunlar gətirmir, Ruslar gətirir. Ay, Heydər Bey, dəyərli izləyici. Azərbaycanın başında nə bəlalar var, onu Rusiya təşkil edir. Bu günləri Arayik'le güya Ruben Vardanyan'ın didişməsi elə bilirsiniz ki, iki erməninin didişməsidir. Xeyr. Sadəcə bunu artıq kənarlaşdırmaq istəyirlər, təzə xana açmaq istəyirlər, təzə səhifə açmaq istəyirlər ki, bu çaqqalı gətirib oturdursunlar orada. Bu çaqqal da bir uzun müddət Moskva bize izah eləməyə başlayacak. Yaxşı, Arayik əli qana batmışdı. Bunun ki əli qana batmıyor, başa düşürsün. Bu minvalla uzatmak istedim. 2023 artık bitirir, 8. ay bitir. Avqust ne vaxt başladı, ne vaxt bitir, artık 9. aya çatırıq. Yani 2020-ci ildən artık 3 ilə yaxınlaşırıq. Arada zerre kadar da olsa bu separatçılarla bağlı bir addım atılmıyor. Üzerine götürdüğü öhdəliyi var ya, Rusya Federasiyasının, Ermənistanın. Ermənistan başa düşürmü, o çok üzü istedim, küçük kadınları kim onun için fark eləmir ki, onun başına ne oyun getirecek, Rusiyası getirecek, Fransası getirecek, ne bileyim, Almanyası getirecek. Çünkü onların əxlaqı odur, başa düşürsün. İndi fikir verin, Heydər Bey. Şimdi ben düzünü desem, indi görmemiştim. Güya Rusya sülhməramlıları orada olmazsa, bundan evvel yok idi, fikir verirsiniz. Yavaş yavaş özlerini göze sokurlar ki, güya dünene kadar avtobuslarla gelirdiler,
bütün sərhədçilər normal şəkildə onları məntəqəyə dəvət edib və lazım olan görüntülər. Böyük ehtimalla mən elə başa düşürəm, elə təxmin edirəm ki, Heydər bəy, bunlar deyəsən Rusiya vətəndaşlarıdır, ruslar ona görə onları müşahidə təxmin edirəm. Mən yəni belə deyim də. Çünki indiyə qədər elə bir şey yoxdur. Nəysə, yəni çox başarılı olmasın. Araitla Ruben Vardanyan dirişməsindən bizə yenə də deyirəm, heç bir nə istisi, nə soyuğu yox. O mənada qırsınlar ya bir-birini, özləri bilərlər. Bizə lazımdır ki, biz bunlara vaxt tanıyaq. Bilirsiniz, dünyada, regionda bu iki vicdansızdan çox reklam olunan yoxdur, fikir verirsiniz. Bu cinayətkarı biz səhərdən axşama gəlirlər, bu çoxdan gəbərdirməli olan bu cani hələ də bölgədə bəzi prosesləri güya nizamlayır, nə bilim, istiqamətləndirir. Ona görə mən hesab edirəm, belə düşünürəm ki, Rusiya Ruben Vardanyanı bunun yerinə gətirmək üçün çalışır və ona görə də əllərindən gələn eləyirlər ki, proses yəni bir qədər də dalana dirənsin. Biz də bilirsiniz də, bizə bir balaca bizə qarşı bir xoş addım atan kimi xoşhal oluruq. Halbuki yenə də deyirəm, bunlar heç Bərdəyə də gəlməyəcəklər. Gəlsələr də o adam ora qayıdan kimi ya onu öldürəcəklər, ya da buna yaxın olmayan, bu cinayətkara, Moskvanın kulasına yaxın olmayan adamı ömründə olan danışıqlar prosesinə göndərməzlər. Bu danışıqlar prosesi mart ayında oldu da, martın birində yadınıza gəlir Milli Məclisin deputatı, onlarla görüşdü Xocalıda. Ondan sonra iki dəfə təklif oldu. Bütün bunlar hamısı baş qatmaq üçün oyunlardır. Heydər bəy, o qafan məsələsi bilirsiniz, son dərəcə təhlükəli bir məsələdir. Yəni, hava məkanı nöqtəyi nəzərdən, yəni orada təyyarə istəsə belə, yəni orada qaydanı pozmadan, əvvəlki eseri vaxtında haradasa Azərbaycanla Ermənistan arasında bir razılaşma var idi ki, necə ki bizim təyyarələr Naxçıvana gedəndə müəyyən yerlərdə o manevr edərkən bütün bunlar yəni o beynəlxalq aviasiya təşkilatının təlimatına uyğun olaraq nəzərə alınır. Amma bizim Ermənistanla bu günləri müharibə vəziyyətində olduğumuza görə necə ola bilər ki, onların təyyarələri Zəngilana bilirsiniz də, yəni ora Zəngilanın bir addımlığındadır və o təyyarə rahat şəkildə qafana enə bilər. Düzdür, orada iri tonnajlı təyyarə ola bilməz. O, axırıncı dəfə Armen Qriqoryan ora səfər edərkən Nikol Paşinyan və digərlər, bu gördüyümüz bu ATR tipli təyyarə istər-istəməz Azərbaycanın sərhədini pozmağa məcbur olacaq, Heydər bəy. Burada bu ermənilərin ağlının məhsulu deyil, yəni bu qərar. Bunu ruslar veriblər və deyiblər ki, siz oradan da yavaş-yavaş bəzi yükləri daşıya bilərsiniz. Amma məsələ burasındadır ki, orada təsəvvür edin ki, bir dəfə, iki dəfə, üç dəfə, beş dəfə təyyarə istər-istəməz günlərin bir günü Azərbaycanın hava məkanına daxil olacaq və Azərbaycan da o təyyarəni vurmaq məcburiyyətində qalacaq. Biz məcburiyyət qarşısında qalacaq, əgər Azərbaycanın dövlət sərhədini keçəcək təyyarə olacaqsa, sözsüz ki, biz onu təyyarəni ya indirməliyik, ya da ki, onu məhv eləməliyik. Baxın, görün, hansı varianta əl atırlar, Heydər bəy. Yəni, burada yenə də toqquşma olsun. Bütün, o deyir, ayının min oyunu vardı, o armud məsələsində görür. Baxın, tır şovusu alınmır, hələ direniş göstərilir. 25 avtobus yadınıza gəlir, Stepanakertdən onlar deyirdilər də, biz Stepanakertdən göndərəcəyik o deməli sərhəd buraxılış məntəqəsi istiqamətində ermənilər deyirdilər də, biz belə eləyəcəyik. Halbuki o Xan kəndindən çıxan o avtobusların axırı nə oldu? 25 avtobus bugünə qədər də gəlib çıxmadı. Yadınıza gəlir də, ay, nə bilim, hazırlayırdılar. İkinci variant, üçüncü variant, dördüncü variant. İndi isə siz də qeyd elədiniz, rusları Xan kəndindən çıxardırlar. Bilirsiniz, nəyə görə çıxardırlar? Onlar bilirlər ki, böyük təxribat gözlənilir qarşıda. Yəqin ki, yaxın aylarda böyük təxribat olacaq. Və o təxribatda da onlar istəmirlər ki, öz vətəndaşları, Rusiyadan olan vətəndaşlar ziyan görsünlər. Amma mən açıq demək istəyirəm. Yəni,
bunu 2020-ci ildə əgər onlar geriyə daşımasaydılar, Rus vətəndaşının ümumiyyətlə Qarabağda nə iti azıb? Mən bunu dəfələrlə demişim, edər. Rusiya vətəndaşısansa, ya Rusiyada olmalısan, Ermənistanda da indi orada acından ölürsənsə, Qarabağda bilirsiniz axı, deyirsiniz, keçən ildən göy blokada şəraitidirlər, elə deyək, əziz qardaş. Yəni, yemək yox, içmək yox. Yaxşı, Rus vətəndaşı Qarabağa niyə gəlmişdi? Orada iş yeri və yaxud da ki, hansı məqsədlərlə gəlmişdi? Baxın, yəni, yəqin ki, bunların hər biri, üzrəm, bətnində bir taçqın dölün aparır Rusiyaya. Bir, açıq deyirəm, ey dəvlə, buradan çəkilmək lazım deyil. Bir müddətdən sonra bir Xaçik dünyaya gələcək, deyəcək ki, Rusiya vətəndaşıdır, amma doğum yeri Xankəndi, yəni Stepanakert, bunların dili ilə deyəcək.